Allah iradələdə elə bir canlı yaratsın, elə bir varlıq yaratsın ki, kamilliyini özü əldə eləsin, özünü dəyişə bilsin, dəyərini artıra bilsin. Biz vücudumuzu inkişaf etdirmək üçün, dəyərimizi artırmaq üçün yaranmışıq. Bu potensial, bu güc insanda var. Baxış bucağı düzəlməsə, elm adama fayda vermir. Əksinə, çox vaxtı elm artdıqca səhv daha da çoxalır. Ona görə Quran elm verməkdən öncə bizim baxışımızı düzəltmək istəyir hər şeyə. Bunun üçün xeyli iş görməlidir insan. Düz adamla oturmalıdır, düz baxış olan adamla. Bunun üçün insan çox düşünməlidir, Qurana müraciət eləməlidir, Quran oxumalıdır. Quran baxışımızı təmizləyir, düzəldir. Xeyli iş. Deyir, Quran oxuyurdum, cavan oğlandı Kəbənin qırağında. Birdən ürəyim az qaldı. Həyacandan yerindən qopsun. Alim bir soruşdu, nə oldu ki, birdən Quran oxuyaxı? Deyirsən, Quran oxuyurdum, birdən qəlbimə bir mərifət gəldi, bir baxış yarandı Quranla bağlı. Dedim, vay, mən sənin üçün nə qədər mühüməm, ay Allah. Peyğəmbərə deyirsən, onu de, bunu da de ona, onu da de ona, onu da de ona. Hey, deyirsən, bunu yadına sal, onu xatırlat, onu de. Mən sənin üçün nə qədər mühüməm. Həyat insana düzlə yanaşı, səhv variantlar da təklif edir. Həyat insana səhv eləmə imkanı verir bu qayda. Testdə 5 dənə cavab verir, məmisi də 3 variant, neçə variant olursa, hamısı səhv, biri düz. Onda olur imtihan. Dünyanın xüsusiyyətlərindən biri budur ki, dünya insana səhv seçim eləmə imkanı verir. Dünya insana günah şəraiti yaradır. Hadisələr elə tənzimlənir ki, günah yol açılır qarşısında. Allah fürsət verir, axı inkişaf eləməz. Səhv variantlara fürsət verir. Səhv eləmə imkanı özü imtihanın əsas şərtidir. Gedib görsən həccə, gedib Kərbəlaya, qayıdıb gəlir. Deyir, ən böyük günahların qapısı açılır üzümə. Dünən belə deyildi. Bilirsiniz niyə görə? Dünən zəif idin, Allah rəhm eləyirdi. Getdin həccə, nur gəldi, güçləndin. İndi gətirir sənə, o nura müvafiq, uyğun imtihanlar çıxardır. Xətalar, günahlar. Ona görə görsən, bəzilər gəlir, deyir ki, nə oldu, mən getməsəydim yaxşı. Dua elə, ilah, bizə günah imkanı vermə. Səhv anındı, belə dua olmaz. O cənnətdədir. Bu amin səhv, bizə günah imkanı vermə. Belə dua qəbul olmayacaq. Günah imkanı vermədən, yəni inşallah mən rəhmətə gedim. Buna amin deyirdiniz. Həyat mütləq insana səhv seçim eləmək imkanı verəcək. Ən optimal, ən doğru seçimlərdən ibarətdir. Nə qədər imkanlar var? Bunları bilə həyata başlayacaq cavan oğlan. Görün, ondan necə dindar çıxar. Adam haralarda əsasən səhv eləyə bilir. Uşaqlar bunu bilə, gənclər bunu bilə. Əvvəldən bilə ki, oyundur da, oyunu uşaqlar necə oynayır? Oyunu tərtib eləyənlər nə inir? Oyunu tərtib eləyənlər mütləq orada səhv eləmə imkanı yaradır. Oyun onda əyləncəli olur. Yoxsa səhv imkanı yoxdursa, o oyunu bağlıydı, maraqsızdır, bu nə oyundur? Belə oyunlar elə ancaq düz yolu getməlidir. Səhv variantlar çıxan oyun cazibəlidir. Bu oyunun da müəllifi, dünya adlı oyunun müəllifi Allahdır. Deyərsiniz ki, buna sözlü deyirsən. Mən özümdən demirəm, Quranda Allah deyir. Dünya oyun oyuncağından başqa bir şey deyil. Maraqlı bir oyun kimi baxsın cavan oğlan həyata. O labirintlərdən keçir və bu əhval-ruhiyyədə haradasa dalan var, onu seçim eləməlidir. Düz yolun yanında səhv variantlar var. Əvvəldən qaydaları biləndə onda din yorucu olmur. Oğlum səbr elə, oğlum filan elə, belə şeylərə çox ehtiyac olmur. Oğul bilir ki, bilirdim də bu qaydası belə idi. Allahın oyun müəlliflərindən bir fərqi var ki, Allah insanı səhvə salmır. Səhv variantı qoyur, səhv imkanı yaradır, amma səhvə yönəltmir aldatsın adamı. Əksinə, Allah düzə tərəf yönəldir, səhv variantların yanında hey qulağıma pıçıldayır hadisələrlə ki, belə get. Sənin tərəfindədir bu oyunda. Oyunun müəllifi biganədir. Sən udacaqsan, udacaqsan. Allah isə bu oyunu tərtib edib, sən udasan və sənin tərəfindədir. Bəli, bəzən insanlar olur ki, Allahın rəhmətindən uzaqlaşıb, qəzəb dairəsinə daxil olurlar və artıq xəta qapıları qarşısında açılır, xətanı düzdən ayıra bilmir. Bu Allahın cəzasıdır insanın. Bu normal hal deyil. Adam dalbadal səhv eləyir və elə bil səhv qapıları açılır. Sanki bunu səhvə yönəldirlər, deməli Allah nəzərini çəkib. Bu çox təhlükəli hal. Bəzi əməllər var ki, onun nəticəsidir. Bir Allah vəlisini tənha qoymaq, Allah vəlisinə xəyanət, Allahın övliyalarına. Onda nə olur? Allah deyir ki, getdin. Xoş getdin. Səni bir xəttə salır ki, başdan ayağa səhvdir. Başlayırsan Allahın düşməninə xidmət eləməyə. Bu
qaydanı yadda sax. Hədisdir. Mən ləm yunfiq fi səbili vəliyillah ibtəla bi ənnə yunfiq fi səbili adubillah. Deyir, kim Allahın vəlisi yolunda fədakarlıq eləməsə, Allahın dini, dostu, övliyaları yolunda nəyindənsə keçməsə, ibtəla, bəla gəlir ona. Bəla nədir? Daş yağır, yox. Onda can fəşanlıqla başlayır Allahın düşməni yolunda fədakarlıq eləməyə. Heç nə qazanmadan təsəvvür edin. Düşür bu xəttə. Hardasa dinə nəsə lazım idi, xərcləmədən onu Allahın düşməninə aparacaqsan, xahişlə, minnətlə verəcəksən. Üç dəstə insan Həzrət Əli ilə vuruşdu. Bir dünya pərəstlər, bir cahillər, bir də münafiqlər. Üçü vuruşdu Həzrət Əli ilə. Bir dəstə qalmışdı Həzrət Əlinin yanında olub ona lazım olan dəstəyi verməyənlər. Bir insan Əlinin yanında olur, amma Əli onun qəlbini ovlaya bilmir, özünə aşiq eləyə bilmir, bu böyük cinayətdir. Bunun cəzası olur ki, o dəstə gəlir, Kərbəlada İmam Hüseyni şəhadətə çatdırır. İnanın, xahiş edirəm tarixi dəqiq mütaliyyə, onlar xəttə düşmüşdülər, onlar bilmirdilər, hadisələr birdən cərəyən elədi, gördülər əlində qılınc İmam Hüseyni öldürürlər. İnanın, onlar 5 il, 3 il, 2 il, 1 il ondan qabaq təsəvvür edə bilməzdilər. Tarixi dəqiq mütaliyyə edin, xayr. Onlar analarının bətnindən düşmən doğulmamışlar, onlar heç cürünə ehtimal verməzdilər, o xəttə düşdülər. Nə idi günahları? Günah dedik, Həzrət Əlini görəsən, onu sevməyəsən, Həzrət Əlini görəsən, ona kömək eləməyəsən, ona dəstək olmayasan, onun nəticəsi idi. Ona görə Quranda Allah Peyğəmbərinə deyir, zərhum. Ayələrdə qabaq uza çıxsa zərhum. Zərhum bilsin, deyəni boşda, başını bıraxılar. Allah göstərməsin. Sənə nisbətdə Peyğəmbərinə deyir ki, ya Rəsulallah, vaxtı hədər eləməyi boş bıraq, boşda olar. Bu yollarını seçirlər. Bu elə bir yerdir ki, məhəbbət göstər xeyri yoxdur, dəlil gətir xeyri yoxdur, başına dolan xeyri yoxdur. Deyib bütün dünyanı bir loxma tikə eləyib, münafiqə versən səni sevməz Həzrət Əliyə deyir. Həyat insanlara xəta eləmək imkanı verir ki, düz seçimin qiyməti olsun. Ona görə də deməyin ki, bu nədir, elə Allah özü elədi bunu. Yox, Allah xətanın qapısını açır, səhv variantları qoyur, düzü səhvlərin içində seçə biləsən.